Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi noyabrın 25'inde Prezident İlham Əliyevin oğlu Heydər Əliyevin toyu olub. Bu barədə birinci xanım Mehriban Əliyeva özünün Instagram hesabında paylaşım edərək bildirib. Gəlinin üzünü görməsək də onun sadə nikah libası diqqət çəkib. Biqaz xəbər verir ki, kim hardan geyinir adlı Instagram səhifəsi bu gəlinliyin aid olduğu barədə məlumat yayılıb.